apardı Azun Zalı'nın geçmiş hayat yoldaşı Şeyma Subaşı sevgilisiyle paylaştığı fotolarla gündemdedir. Bir az haber verir ki DJ Guido Sina ile sevgi münasibəti yaşayan Şeyma artık onu heç kəsdən gizlətmir. Ibiza tətilində şəkillər çəkdirən Şeymanın cəsarətləri, pozları ilə diqqət çəkib. 3 milyon izləyicisi olan məşhurun bu fotoları tənqid hədəfi olub.